Hamıya salam, ben Gülya Mehra, sevimli tat kanalıma hoş gelmişsiniz. Bugün ben kış için bankada konservileştirilmiş yemiş hazırlayacağım. İnandırım ki çok lezzetlidir. Kışta bir anlık yay hissedeceksiniz. Bunun için ben orta büyüklüğünde bir yemiş götürmüşüm. Ne çok değmiş olmasın ne de ki kal. Yemişi iki yere bölürüyor ortadan, bileceğim. Ve böldükten sonra gördüğünüz içerisindeki tumları xörək kaşığının kömekliğiyle təmizləyirik. Xörək kaşığıyla çok rahat təmizlənir, heç də əziyyət vermir. Beləcə hər iki yemişi təmizləyirik, şirəsinə kimi təmizləyirik. Ve təmizlədikdən sonra yemişi dilimlərə bölürük. Yemişin dilimi nə enli olmasın, nə də ki çox nazik, yəni orta böyüklüyündə. Dilimləri ayırdıqdan sonra qabığını mütləq soyuruq. Çalışın ki, dərindən soyasız, kal yeri qalmasın. Beləcə soyduqdan sonra dilimləri xırda-xırda kvadrat şəklində doğrayırıq. Yenə də nə xırda olmalıdır, nə də ki çox iri. Budur. Və təmiz bankalara yemiş dilimlərini doldururuq. Bankanı əvvəlcədən yuyursunuz və qurudursunuz. Beləcə yemişləri bankaya doldurduqdan sonra indi isə keçəcəyin şərbət hazırlama. Şərbət üçün biz burada götürürük 1 litr su və 500 qram şəkər tozu. Və yarım xörək qaşığı limon duzu. Yaxşı-yaxşı qarışdırırıq, şəkər tozunu şərbətdə həll edirik və qoyuruq qaynamağa. Şərbət qaynara düşdükdən sonra hardasa 1-2 dəqiqə qaynadırıq. Budur, artıq 1-2 dəqiqə keçdi, bizim şərbətimiz də qaynayır, mən isə altını söndürürəm. Və şərbəti qaynar-qaynar bankalara doldururuq. Ağzına qədər doldurun ki, yemişlər içərdə qalsın. Yəni, şərbət yemişlərin üzərinə örtməlidir. Təmiz yuyulmuş qapaqları isə üzərindən qoyuruq, amma bağlamırıq. Sonra da 20 dəqiqə qaynadırıq. 20 dəqiqə qaynadıqdan sonra bankaların ağzını bağlayırıq. Ağzı aşağı qoyuruq ki, atmasınlar. Budur, artıq bizim qış üçün konservləşdirilmiş yemişimiz də hazırdır. Çox ləzzətlidir. Sizə də məsləhət görürəm. Bugünlük bu qədər. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.